Ben bu şikayetim kardeş Sahil Baba'ya verdi. Ve onun işçilerine de. Ben bu ikinci çıkışımdı. Ben ne kadar yazmışam Anar Bayramova, ne kadar yazmışam Prezidente, ne kadar yazmışam, ne bileyim, bir tanesi sağ olsun, deputat Musa Quliyev cevap verir ma. Sağ olsun. Bu boyda xəstəliyi olan adam, bu boyda dərman içən adam, bu boyda nə bilim beynində quruma gedən adam, beynində çir kəmərə gedən, təmiz yaddaşım itib, neçə dəfə huşum itib özümdən getmişəm. Bunlar nətər insandır? Birinci dəfə F-45 üçlə, üçüncü qırpı stadiyasına imtina verdilər. Dedilər ki, sənədində səhvlik var, get bunu düzəlt gəl. Sucaat həkim. Tezdən getdim, düzəltdim, gəldim sənədimi. Birinci qrupun statiyası idi. Heç mən bir üstə istəmirəm. Bilirəm ki, bir yerdə uzanana verilir. Amma mən gəzirəm, gəzə bilirəm. S-06-2 ilə tutdular, mənə yenə imtina verdilər. Deyirəm, getdim, dedim ki, S-06-2 ilə maniyə imtina verirsiniz. Deyir ki, şeydir. İki gündən bir də gördüm ki, onu şey elədilər, etibarsız etdilər. Forma 88-in qiymətləndirilməsini etibarsız etdilər. Anar Bayramova yazdıram 15 dəfə, nə bilim, ilkin həkim, sən deyirsən ki, hər şey 16-cı ilin meyarı ilə gedir, gələk çıxa bütün kanallara, nə bilim, bütün müxalifət yönümlü kanallara çıxa, çıxa çıxış edək ki, cəmatini qaldırırsınız prezidentə qarşı. Qardaş, kimin xəstəliyi var, ver. Xəstəliyi yoxdur, deyirəm, qardaş, sənin xəstəliyin yoxdur, çıx get. Başımızda quruma gedir, beynimin içində çirklər var, mən bir günə səhərərəm, həkim deyir ki, öləniz, ha vaxtı, getdim, şu. Allah verən ömürdür. Elə bu dərmanların şotuna yaşayıram mən, o boyda, birinci çıxışımda o boyda dərmanlar göstərmişəm, dəqiqə başında dərman töküm qavağıma bura. Sənətdə çağır məni MRT, çağır KT elə, niyə prezidentə qarşı çıxarırsınız bu cəmatı? Xalqın ilk vaxtı, mən heydərçiyəm, mən get-gedə belə açıq deyirəm, get-gedə Allah öndərimizə rəhmət eləsin, get-gedə bu hakimiyyətə qarşı nifrətim artır. Ki, bu nə yaşayış, deyəm, hava ilə dolu, mən xəstə adamam, mən gedib işləyə bilmirəm, işləyə bilsəm gedib işləyərəm, başımı saxlayaram da. Gəlim sən o 200-300 manatına möhtəcə olmara baxın. Ailəli uşaqlı adamlarıq, biz hava ilə dolanmırıq. Köynə maşınımız vardı, onu da satdıq yedik. Belə olmaz axı, Sahil Babayev. Sən imini bax, nə qədər mən xalqın içindən çıxan adamam. Nə qədər adamı siz prezidentə qarşı çıxardırsınız. Nə qədər adam şikayətçidir, nə qədər adam şikayətçidir. YouTube-da çıxış edənlər hamısı da bu pensiyası kəsilən ac olan xalq çətindir də qardaş, dolanmaq çətindir. Hər şey bahacılıqdır, qiymətlər artıbdır. Ondan sonra evin rəsxodu var, uşağın rəsxodu, məktəbin rəsxodu var, bunun dəftər kitabı var, evin yeməyi, işməyi var, gündə evin bir şey qırılır. Amma bu iş ola ki, gedəsən, işləyəsən, gəlib uşağını, ailəni evi dolandırasan, yoxdur axı, iş də yoxdur. İş tapmaq üçün gələsən, kimsə qoxma olasan, ya idranı qoxma olasan, ya sənin qəşək pulun, heç pul olana da baxmırlar valla. Ya yaxşı sənin adamın oladı ki, sən yaxşı iş tapasan. Diplomumuz var da nəqliyyat tutarmışıq, amma hanı iş tapa bilirik. İş tapanda bilirsən ki, kimdirsə 20 min, 30 min, 50 min pul verib, gedib girib işləyir. Olmayanda ölür, acına sürünür. Budur hakimiyyət. Budur Sahil Babaya, budur sizin xalqa qarşı etdiyiniz şeylər, düşmənçilik. Elə bil, asobu, nətər deyim, qanında qaçışı olanları sesif yığıblar ora. Təmiz Azərbaycanı belə iş görər, eləməz axı. Mən ölümlə qorxmuram, mən müharibədə görmüşəm, hər şeyi görmüşəm mən. Gəl tutun, aparın, salı, hə, çal, çal ki, sözünü, haq sözünü deyəm, bunu tutun, saldıq çəri. Belə olmaz axı. Çağır məni ora, ay Anar Bayramov, Anar Bayramov, çağır məni ora, ay Sahil Babayev, çağır məni ora, deyin, hə, bu əlili çağırın ora, görə bu Qarabağ əlili şikayəti nədir, bunun xəstəliyi nədir, niyə bunu imtina verirsiniz? İkinci dəfə etibarsız edirsiniz, deyir, gözlətdirirsiniz, da 6 ay keçdi də, yenə deyirəm, 6 ay keçirəm. Yəni o şəhidlərimizə, qazilərimizə görə, Allah onlara qalana can sağlığı, ölənlərə rəhmət eləsin, Allah onların 25-li eləsin. Belə olmaz axı. Dəqiqə başında çıxa bambulu kimi burada çıxış eləyək. Əlimi çağırın, mənim verin, mənim sübut elə ki, bax, bu qanunla, bu qanunla, bu qanunla sağa düşmüş. Mən də əl çəkim, söz deyəmə, düşmür də. Amma bilirəm, axı düşür, çünki internet, mən Sovet məktəbini oxumuşam, Sovet texnikomunu oxumuşam. Mən distant Amerika təhsil almamışam ki, 5 dəfə Amerika namizədi, 3 dəfə İngiltərə namizədi. Hamısı distant təhsillər də gedirsiniz, pulla oxub, gəlirsiniz ki, Amerikada təhsil alın. İnsan gələ özündə oluyor, hər şey.
Oldu, sağ olun. Mən sualınız var, çağır. Bax, olmasa bu başlanğıclardır. Ha, bax, çıxış eləyirsin, ləh, mənim qoy salsınlar, türmədə özdürsünlər.